Ya. Bugünkü missiyamız Cəbrayıl rayonunun Horovlu kəndini işğalçılardan, teröristlərdən azad eləməkdir. Xudayar bəy əmr verib ki, bax bura baxın, toplayıblar bura hər şeyi, inşaat materiallarını zadın ki, insanlar gəlməsin. Teröristlər, işğalçılar Cəbrayıl rayonunun Horovlu kəndini tutublar. Xudayar bəy deyib ki, gedin Horovlu kəndin işğalçılardan azad eləyin. Mən gedirəm. İşğalçılardan azad eləyin. Qara bayrağı asıblar. Gedirəm o qara bayrağı aşıb bala. Baxın, bunlar nə edirlər? Azərbaycan xalqının bayrağı ola-ola bunlar götürüblər, götürüb nə işlər görürlər. Baxın, bax, mən bu qara bayrağı yerə atıram, götürüb pol taxtasının üstünün qara bayraq keçirirlər. Azərbaycan bayrağını takıram. Baxın, yerlərin Azərbaycan bayrağı. Gəldi işğalçılardan azad olundu Azərbaycan. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan xalqı. Teröristlərə yox, işğalçılara yox. Xudayar bəyin əmri ilə biz hər şeyi yerinə yetirdik. Bu qədər. Bu qədər. Yellənir. Hazırır. Azərbaycan bayrağı hər yerdə olacaq. Bundan başqa biz ancaq Azərbaycan bayrağı asacaq dünyaya. Biz hər yeri tutacaq, işğalçılara yox deyirik. Azərbaycan, Qarabağ bizimdir.